son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Bugün əziz qardaşım Rəcəb Tayyip Erdoğanla söhbət əsnasında Türkiyə-Rusiya Bircə Atəşkəsə Nəzarət Mərkəzinin fəaliyyəti ilə bağlı fikir mübadiləsi apardıq. Hesab edirəm ki, bu da çox önəmli addımdır. Bu bölgədə iş birliyinin yeni formatıdır. Publika.az xəbər verir ki, Prezident İlham Əliyev bu barədə noyabrın 10-da Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlunu, Milli Müdafiə Naziri Hulusi Akarı və Milli Kəşfiyyat İdarəsinə rəisi Hakan Fidanı qəbul edərkən deyib. Biz bunu hər zaman istəyirik ki, Türkiyə və Rusiya, Ermənistan, Azərbaycan Dağlıq Qarabağ münaqişəsində bərabər səviyyədə rol alsınlar və bugün biz buna nail olduq. Bu mərkəzin gələcək fəaliyyəti ilə əlaqədar bugün sizinlə də danışacağıq və Rusiyalı həmkarlarımızla da danışacağıq ki, qısa müddət ərzində bu mərkəz yaradılsın. Çünki erməni silahlı qüvvələrinin torpaqlarımızdan çıxarılmasının artıq cədvəli var. Bu ayın sonuna qədər onlar bütün torpaqlardan, hələ də işğal altında olan torpaqlardan çəkilməlidirlər. Beləliklə, bu mərkəzin qısa bir zaman içərisində yaradılmasında çox böyük fayda var. Bir daha xoş gəlmişsiniz, öz doğma evinizə xoş gəlmişsiniz, deyə dövlətimizin başçısı qeyd edib. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Rusiyalı həmkarı Vladimir Putin ilə telefon danışığı aparıb. Milli.az trendə istinadən bildirir ki, danışıqlar zamanı Türkiyə lideri bildirib ki, ötən axşam Dağlıq Qarabağ probleminin tamamilə həlli yolunda doğru addım atılmışdı. Türkiyə dövlət başçısı vurğulayıb ki, bu mərhələdəki ən vacib məsələ Ermənistanın atəşkəs rejiminə əməl etməsi və Azərbaycan, Rusiya Federasiyası prezidentləri və Ermənistan baş nazirinin birgə bəyanatında qeyd olunan öhdəliklərdir. İrəvanda başnazir Nikol Paşinyanın Dağlıq Qarabağla bağlı qərarı ilə razılaşmayan çox sayda insan yenidən Ermənistan hökumətinin binasına axın edir. Konkret.az Sputnik Ermənistana istinadən bildirir ki, bir qrup etirazçı hökumət binasından Ermənistan parlamentinin binasına tərəf yönəlib. Nümayişçilər səlahiyyətlərdən, Qarabağla bağlı müqavilədən imtina etmələrini tələb edirlər. Biz erməni xalqına qarşı yönəlmiş bu müqavilənin ləğvini tələb edirik. Azərbaycan, Ermənistan və Rusiyanın imzaladığı bəyanatda Qarabağın statusu haqqında heç nə yoxdur. Axar.az xəbər verir ki, bu sözləri Interfaxa açıqlamasında Kremlin sözcüsü Dmitri Peskov deyib. Onun sözlərinə görə Rusiya Dağlıq Qarabağın statusu məsələsində BMT TŞ-nin qətnamələrinə əsaslanır. O sənədlərdə Qarabağın statusu haqqında heç bir söz yoxdur. Hazırda biz beynəlxalq hüququn bütün əsas aktlarından, ilk növbədə isə BMT-nin Təhlükəsizlik Şurasının müvafiq qətnamələrindən və digər sənədlərdən istifadə edirik. Bu gün səhər əziz qardaşım, Cənab Prezident Rəcəb Tayyip Erdoğanla telefonla danışdıq, söhbət etdik, bu böyük qələbə münasibəti ilə bir-birimizi təbrik etdik. Eyni zamanda gələcək işlər haqqında fikir mübadiləsi aparıldı. Əziz qardaşıma və bütün Türkiyə xalqına bu dəstəyə, həmrəyliyə görə öz adımdan, bütün Azərbaycan xalq adından bir daha dərin təşəkkürümü bildirdim. Publika.az xəbər verir ki, Prezident İlham Əliyev bu fikirləri noyabrın 10-da Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlunu, Milli Müdafiə Naziri Hulusi Akarı və Milli Kəşfiyyat İdarəsinin rəisi Hakan Fidanı qəbul edərkən söyləyib. Dövlət başçısı deyib, bütün bu 44 gün ərzində qardaş Türkiyənin dəstəyini biz hər an hiss edirdik. Bütün Azərbaycan xalqı hiss edirdi. Dünən artıq bəyanətin imzalamasından sonra Türkiyə televiziyalarında müşahidə olunan mənzərə çox ürək açan idi. Yəni, bizim türk qardaşlarımız bu qələbəyə öz qələbələri kimi sevinirdilər. Onsuz da bu belədir. Bu bizim müştərək qələbəmizdir. Türkiyə-Azərbaycan birliyinin təsdiqidir. Bugün bu birlik tarixdə bəlkə də ən yüksək səviyyədədir.
Azərbaycan Prezidenti qeyd edib ki, bütün bu günlər ərzində Türkiyənin vəzifəli şəxsləri, məclis üzvləri, nazirlər, ictimai fəallar, mətbuat, geniş ictimaiyyət, bizim bütün qardaşlarımız bizə çox böyük dəstək oldular. Bu, bizə əlavə güc verdi. Ruh yüksəkliyimizi daha da artırdı. Biz bugün əlbəttə çox xoşbəxtik ki, nəhayət 30 ildən sonra öz dədə-baba torpaqlarımızı işğaldan azad etdik, deyə Prezident İlham Əliyev vurğulayıb. Dağlıq Qarabağın statusunu dəqiqləşdirmədən ən az 5 rayonun qaytarılmasını təklif etməli idi. Redaktor.az xəbər verir ki, bu sözləri Ermənistan Respublikasının baş naziri Nikol Paşinyan xalqa müraciət edərkən bildirib. O bildirib ki, əvvəlcədən Azərbaycanla danışıqların məntiqini dəyişdirməyə çalışıb. Alınmadı. Çünki ərazilərin təslim edilməsi məsələsi danışıqlarda əsas tezis olunub. Biz orduya istədiyimiz qədər vəsait ayıra bilmədik. Sonda Paşinyan peşman olduğunu dilə gətirib. O, bacarmadığını etiraf edib. Erməni girovluğunda saxlanılan Dilqəm Əsgərov və Şahbaz Quliyev geri qaytarıla bilər. Bu barədə məlumatı Dilqəm Əsgərovun oğlu Kürdoğlu Əsgərov deyib. O bildirib ki, Prezident İlham Əliyev gecə saatlarında xalqa müraciətində hərbi əsirlərin, girovların dəyişdiriləcəyini açıqlayıb. Bu gecə Prezident İlham Əliyevin xalqa müraciətində Dağlıq Qarabağ və ətrafdakı 7 rayonumuzun işğaldan azad edildiyini və hərbi əsirlərin, girovların dəyişdirilməsi prosesindən baş tutacağını açıqladı. Prezidentin bu çıxışını eşidəndə çox şad oldu. Doğrudur, Kəlbəcər rayonunun işğaldan azad ediləcəyini deməsi elə ən az atamın girovluqdan azad edilməsi qədər bizə sevinc bəxş elədi. Mən hər zaman bu sözü demişəm. Atam Dilqəm Əsgərovu erməni girovluğundan azad edə biləcək tək bir nəfər var, o da cənab prezidentdir. Ali baş komandanımızın bütün torpaqlarımızı işğaldan təmizləyir. Yaxın vaxtlarda atam Dilqəm Əsgərovu da erməni girovluğundan azad edəcək. Mən buna inanıram. Xatırladaq ki, bir neçə gün əvvəl ordumuzun Şuşa şəhərinin işğaldan azad edilməsi uğrunda apardığı əks hücum əməliyyatları zamanı hər iki girovun saxlanıldıqları Şuşa şəhərindəki həbsxanadan Ermənistan ərazisinə köçürüldüyü bildirildi. Azərbaycan Prezidenti İlham Əliyev Rusiya helikopterlərinin vurulması ilə bağlı hər tərəfi araşdırma aparılacağına və günahkarların cəzalandırılacağına söz verib. Pravda.az TASA istinadən xəbər verir ki, bu sözləri Rusiya Prezidenti Vladimir Putin deyib. Azərbaycan Prezidenti məni əmin etdi ki, başladılan cinayət işi çərçivəsində hər tərəfi araşdırma aparılacaq, günahkarlar cəzalandırılacaq, Putin bildirib. Ermənistan Nikol Paşinyanı axtardığı, amma tapa bilmədiyi bir dövrdə onun arvadı Anna Akopyan özünün yeni fotosunu yayımlayıb. Pravda.az xəbər verir ki, başının dəstəsi ilə 1-2 gün əvvəl Qarabağa döyüşə yollanan Anna Akopyan özünün Facebook səhifəsində Xankəndində olduğunu yazıb və bir neçə foto paylaşıb. Hansısa zirzəmdən çəkilmiş fotoların xüsusi şərhə ehtiyacı yoxdur. Ancaq xanım Akopyan paylaşdığı fotoya maraqlı status əlavə edib. Əsgərlərimiz kimi biz də öz mövqeylərimizdə möhkəm dayanmışıq. Bizim düşmənlərə və satqınlara verəcək vətənimiz yoxdur. Əlbəttə ki, əsgərlər və mövqeylər barədə hər şey bəllidir. Söhbət dabanına tüpürüb qaçan başı pozuq dəstələrdən və onların qoyub qaçdıqları şəhər və kəndlərdən gedir. Statusdakı düşmənlərin də təbii ki, Azərbaycan ordusu olduğu məlumdur. Bəs görəsən satqınlar deyəndə kimləri nəzərdə tutur? Əri Paşinyanı mı, qondarma rejimin başçısını mı, yoxsa Xankəndini nəzarətə götürəcək Rusiya hərbçilərini mi? Bu sual açıq qalır. Xəbər verdiyimiz kimi Azərbaycan Respublikasının prezidenti tərəfindən sentyabrın 28-i Azərbaycanda qismən səfərbərlik elan edilməsi haqqında sərəmcam imzalanıb. Konkret.az xəbər verir ki, bu müddət ərzində hərbi xidmətdə olan şəxslər xüsusi sərəmcam verilənə dək xidmətdə saxlanılıb.
Ehtiyatdakı hərbi vəzifələr isə hərbi xidmətə çağırılıb. Ali Baş Komandanın da bildirdiyi kimi artıq Qarabağ münaqişəsi sonlanıb və atəşkəs elan olunub. Maraqlıdır, belə olan halda orduya cəlb edilən ehtiyatda olan hərbi vəzifəlilər nə zaman tərxis olunacaq? Məsələ ilə bağlı Sfera.az-a danışan hərbi ekspert Ramil Məmmədli münaqişə sonlandığı üçün artıq hissə-hissə tərxis prosesinin başladığını bildirib. Qismən səfərbərlik dövründə orduya cəlb edilən ehtiyatda olan hərbi vəzifəli şəxslərin geri qaytarılması Ali Baş Komandanın və Müdafiə Nazirliyinin səlahiyyətindədir. Qayda olaraq belə nəzərdə tutulub ki, hərbi əməliyyatlar tam bitirsə, həmin şəxslər mərhələli şəkildə tərxis olunur. Artıq münaqişə sonlandığı üçün ehtiyatda olduğu halda ordu sıralarına cəlb olunan şəxslər hissə-hissə tərxis olunacaq.